Məhərrəmdə bizdə qəribə bir hal olur. Və dünən axşamdan o hal var. Dostlardan biri də yazmışdı ki, hər dəfə əza da saxlaya bilərik, məclisdə də ola bilərik. Dünən axşam hilal doğandan, yəqin ki, bəzi insanlar görürəm, təsdiq edir, qəribə bir hal yaranır. Mən belə başa düşürəm ki, o hal İmam Hüseynin qəlbinin halıdır, sirayət edir bizlərə. Həqiqətən belə düşünürəm mən. Ümumiyyətlə, Kərbəla hadisəsində onun qəhrəmanlarının ürəyində baş verənlər məclisləri vasitəsilə axır gedir o əzadarların qəlbinə. Nə qədər tutumumuz var o qədər. Ona görə izah olunmaz halları biz burada yaşayırıq. Karvan yol gedir indi. Hər şey qabaqdadır. Adam hərdən canlı, o qədər hadisəni canlı görür ki, keçən illərdə demişəm. Deyirsən, bəlkə bu il İmam Hüseyni öldürmədilər. Peyğəmbər ümməti onun əziz övladına yer üzündə yer tapmır. Yolda xəbər gəlib ki,